Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bu dünyada hamiye, ahiretin günü ise yalnız ve yalnız iman sahiplerine merhamet gösterecek Allah-u Teala'nın adıyla başlayalım. Allah'ın salam ve rahmeti olsun, alemlere rahmet olarak gönderilmiş aziz peygamberimize ve onun pak ehli beytine, mukaddes imamlarımıza. Allah'ın salam ve rahmeti olsun zamanımızın imamı, Allah'ın hücceti, yeryüzündeki nuru ve delili, ağamız ve Mevlamız İmam Zaman aleyhisselam'a. Esselamu alel Hüseyin ve ala Ali ibn el Hüseyin ve ala avladil Hüseyin ve ala ashabil Hüseyin aleyhisselam. Selamun aleyküm, akşamınız hayır olsun değerli Ezzehra TV tamaşaçıları. Səfər ayının əyyamını yaşayırıq. Əhl-i Beyt əleyhimüsselamın müsibətli günləridir. Səfər ayının biri ehtimal edilir tarixdə ki, Əhl-i Beyt qafiləsi Şama yetişmişdir. Bu müsibətlə bağlı ilk öncə ağam və mövlam İmam Zaman əleyhisselama, sonra da bütün Hüseyin sevərlərə başsağlığı ərz edirəm. Keçən söhbətlərimizdə İmam Hüseyin Aleyhisselamın zamanımızın Hüseyini İmam Zaman Aleyhisselam barəsində söylədiyi fikirlərlə, söyləmiş olduğu hədislərlə bəhs açmışdıq. Bugün də ağanın mübarək kəlamlarından birini siz əzizlərin huzurunda nəql edib, hamımızı inşallah, qəlblərimizi inşallah İmam Zaman Əleyhisselamın dərgahına aparmaq istəyirəm. İmam Hüseyin Əleyhisselam buyurur, Minna isna aşer mehdiyyen. Bizdən 12 mehdi vardır. Birincisi, Əmirül Müminin Əli ibn Əbi Talib və sonuncusu mənim övladlarımın 9-cusu. O haqla qiyam edəcək, haqqı bərqərar edəcək imamdır. Allah yeryüzü öldükdən sonra onun vasitəsilə yeryüzünü dirildəcəkdir. Allah onun vasitəsilə haqq olan dini, haqq olan yolunu digər bütün dinlərdən, digər bütün yollardan üstün qərar verəcəkdir. Hətta müşriklər bunu sevməsələr də belə. Onun uzun bir qeybəti, qayibliyi olacaqdır. Uzun müddət gözlərdən nihan qalacaq, gizli qalacaqdır. Vəziyyət çətin olacaq, heç də rahat olmayacaq. Yərtəddü fiha əqvamun. O, uzun müddət qeybdə qaldığı səbəbindən çox qövmlər, çox xalqlar, çox tayfalar, çox böyük nəsillər, qövmlər irtidad edəcəklər. Yəni, o əqidədən artıq dönəcəklər. Ümidlərini kəsəcəklər, imanları zəif olacaq, ümidləri kəsiləcək. Amma və yəsbud fiha ələddini axərun. Amma bir iddə, bir sıra imanı güclü olan insanlar, həqiqi iman sahibləri də olacaq ki, onlar Allahın haqq dinində sabit qədəm qalacaqlar. Amma onları rahat olmayacaq. Fə yuqzavnə və yuqalu ləhum, onları çox əziyyət edəcəklər o həqiqi iman əhlinə və onlara deyiləcək, Mətə hazəl vəədu in kuntum sadiqin, sizin söylədiyiniz o vəəd haçan baş verəcəkdir əgər doğru danışırsınızsa, həqiqətən də o gələcəksə, bəs o nə vaxt gələcəkdir? Əmə ənnə sabir fi qeybəti,
على العزا والتكذيب بمنزلة المجاهد بالسيف بين يدي رسول الله صلى الله عليه وآله. Bilin, Muhammed Aleyhisselam o vaxtdan bütün beşeriyete, hatta indiki zamanda yaşayan müminlere, ahir zaman müminlerine hitap edir. Bir bilin, herkes onun gıybeti dövründe eziyetlere ve tekzip edilmelerine sabır gösterip dözseler, hemen o şəxslər Peygamber sallallahu aleyhi ve alihin müqabilində Allah yolunda qılıncla cihad edənlərin mərtəbəsinə çatacaqlar. Peyğəmbərin qarşısında cihad edənlər Allah qatında hansı mərtəbədədirsə, qeybət zamanında da səbr göstərənlər məhz o cür insanlar olacaq, o mərtəbəyə çatmış insanlar olacaq. Adətən biz Məhdi kəlməsini eşidəndə zihnimize zamanımızın imamı gelir. Mehdi, yani özü hidayet olunmuş ve hamını hidayet edecek varlık. Ama İmam Hüseyin Aleyhisselam'ın kelamında bir bizden 12 Mehdi vardır. Bizim kulaklarımız indiyeceğim bir Mehdi eşitmiştir. Ama İmam Hüseyin Aleyhisselam deyir 12 Mehdi vardır. Bu bəzilərimizin zihnine şübhə sala bilərdi. Ama İmam Aleyhisselam sonra fikrini açıqlayır. Deyir o 12 Mehdi'nin birincisi Ali İbni Əbi Talib'dir. Ve axırıncısı mənim övladlarımın 9-cusudur. Yani 12 imamın 12'si de Mehdidir. Yani hidayet olunmuş ve bütün halkı hidayet eden şəxslər. Allah'ın hidayet çırağları. Mehdi kelimesi aslında bir ləqəbdir, bir sifətdir, bir vəsfdir. Necə ki alim, necə ki kerim, səxavətli, necə ki cavad, necə ki Rıza, mesela, bunlar bir vəsfdirlər, bir sifətdirlər. İmamlarımızın hər birlərinin çoxlu ləqəb və sifətləri vardır. Mehdi də bir sifətdir. Əslində bu ləqəblərin və bu sifətlərin hamısı bütün imamlarımıza şamildir. Məsələn, fərz edək ki, İmam Rıza Aleyhisselama deyirlər, Alimi Ali Muhammed, Ali Muhammed'in alimi mesela. İmam Hasan Aleyhisselam'a deyirler, Kerim-i Ahl-i Beyt, Ahl-i Beyt'in səxavətlisi. Meğer imamlarımızın içinde yalnız İmam Hasan-ı Müctaba Aleyhisselam'dı mı səxavətli? Xeyr, onların hamısı kerimdiler, hamısı eyni nurdular. Veyahut alim təkcə mesela İmam Rıza Aleyhisselam'dı mı? Sadiq ve Ali Muhammed. İmam Sadiq Aleyhisselam'a deyirik ki, Ali Muhammed'in doğru danışanı. Meğer tekçi İmam Sadiq Aleyhisselam mı doğru danışır? Hamısı onlar doğrudurlar. Onların her hüceyrəsi doğrudur. Hamısını. Veyahut Rıza, bir nefer geldi İmam Cavad Aleyhisselam'ın yanına. Dedi, Ebn-i Resulullah, senin atanın Ali İbni Musa'nın ləqəbi sifəti nədir? İmam Cavad Aleyhisselam buyurdu, Rıza. Buyurdu, bəs Rıza, yəni razı qalan, məsələn, Allahdan razı qalan və xalqın da ondan razı qaldığı şəxs. Dedi, məyər siz imamların hamısı Rıza deyilmi? Dedi, bəli, hamısı əslində Rızadır. Sadəcə olaraq, atam dost və düşmən ondan razı qaldı deyə rızadır. Bu sözlərdən, bu fikirlərdən belə bir nəticə biz hasil edirik ki, əslində imamlarımızın bütün sifətləri, alim olsun, səxavətli olsun, təvazükarlığı olsun, Kazım, məsələn, qəzəbini boğan və yaxud rıza, razı qalan, razı qalınmış, Məhdi, hidayət olunmuş, hidayət edən
Bütün sifətlər əslində onların hamısına aiddir. Sadəcə olaraq, hər bir imamımızın öz zamanında, öz şəraitinə uyğun olaraq xüsusi bir sifəti, xüsusi bir vəzifi daha çox qabarıq olmuşdur. Məsələn, İmam Həsən-i Müctəba aleyhisselamın kəramət və səxavət sifəti daha qabarıq görsənmişdir. Məsələn, ya İmam Rıza aleyhisselamda rizayət sifəti və yaxud İmam Kazım aleyhisselam çünki zindanda idi, çox müsibətlər görürdü. Məsələn, Həzrət Kazım qəzəbini udan sifətindən ləqəblənmişdi. Bu nöqteyi nəzərdən Məhdi hidayət olunmuş və hidayət edən əslində bütün imamlarımız Məhdidirlər. Ona görə də İmam Hüseyin Əleyhisselam buyurur ki, bizdən 12 Məhdi vardır. Onların birincisi Əli ibn Əbi Talibdir. Axırıncısı 12-ci imamımız İmam Zaman Əleyhisselamdır. Yalnız və yalnız bir sifət var ki, bir ləqəb var ki, o onların birinə məxsusdur. Peyğəmbər sallallahu aleyhi və aleyh Qədirxum çölündə Əli aleyhisselama insanları təqdim etdi və insanlara buyurdu ki, onu təbrik edin Əmirül Müminin kimi, möminlərin əmiri kimi. Əmirül Müminin ləqəbi yalnız və yalnız Əli aleyhisselama aiddir. Hətta heç bir imama Əmirül Müminin demək olmaz. O ləqəb yalnız və yalnız Əli aleyhisselama aiddir. Həzrət buyurur ki, həmin 9-cu Məhdinin, daha doğrusu mənim övladlarımdan 9-cu övladım ki, o axırıncı Məhdidir, o, huvəl imamul qaimu bil haqq. O, haqq olaraq, haqqı bərqərar edəcək imamdır. Yəni, yer üzündə haqqı bərqərar edəcək imam. Yəni, insanlar bildirir ki, bizə elə bir zaman gələcək, yer üzündən haqq ədalət silinmiş olacaqdır. Yer üzü tamamilə zülmətlə və qaranlıqlarla, mənəvi qaranlıqlarla dolu olacaqdır. Odur haqqı bərqərar edəcək imam. Yuhyillah bihil ərz bə'də mautiha. Ölü yer öləndən sonra yeri dirildəcəkdir. Görürsünüz, yer quru olur, müəyyən müddət yağış yağmır. Bir müddətdən sonra Allah Taala yağış göndərir, o ölü torpaq yağışın bərəkəti ilə canlanır, dirilir. Quran-ı Kərimdə Allah buyurur, məsələn, Allah yağış indirir, ölü torpağı dirildir. Əslində, bütün maddi aləm, mənəvi aləmin intikasıdır. Məsələn, biz göydə günəş görürük. Əslində, günəş varlıq aləminin günəşidir. O, bütün kürələrə, yer kürəsinə həmçinin işıq saçır. Mənəvi aləmdə də bir günəş vardır. Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyh, mənəvi aləmin günəşidir. Gün çıxan, gün batandan sonra ay gəlir. Əleyhissalam təfsirlərdə, rivayətlərdə də bu vardır. Peyğəmbər günəşindən sonra çıxan bir aydır. Həmçinin İmam Zaman Əleyhissalam onun hərəkatı, onun qiyamı bənzədilir. Yer quru ola, yəni səhralıq ola, yağış yağmaya, qəhətli ola, Allah öz ilahi nemətini göndərməklə o qurumuş olan torpağı yenidən dirildər. İmam Zaman Əleyhisselamın dövründə də Həzrətin zuhuru ərəfəsində nələr olacaqdır? Vəziyyət nəcür olacaq? İnsanlar yer üzü nəcür quruluq olacaq? Quruluq nə ki, yəni susuzluqdan quru olacaq, susuzluqdan ölü olacaq. Xeyr, ölü olacaq,
Yani insanların gelbleri öyle olacak. İnsanlar o kadar günah edecekler. O kadar insanlar günahın içinde olacaklar. İnsanlık Allah'tan o kadar uzak olacak ki onların bütün ruhları sanki ölüdür. Ekl olmayacak, ağıldan uzak olmuş olacaklar. Hakikaten aslında insan günah eleyende ruh sanki ölür. İnsanın içindeki o manevi nuraniyet mahvolur. Hatta hadislerde de var. Sallallahu İmam Muhammed Bakir Aleyhisselam buyurur ki insan bir defa günah ediyende ondan bir ağıl gelir. O hiç zaman geri kayıtmıyor. Her bir insan bir defa günah ediyor. Ondan bir ağıl ondan kenarlaşır. O bir daha geri kayıtmıyor. Yani o manevi hez, o ruhun paçlığı hemen anda elden verilmiş olur. Bir hadiste var buyurur, insanların günahla ölmesi çok çoktur. İnsanların ecelle ölmesinden. Aslında insanlar mesela komşuya haksızlık edirler, övlada karşıdaki haksızlık olur, ata-anaya karşı haksızlık olur, ailede hanıma karşı haksızlık, zulüm olur, cemiyette zulüm olur. İnsanlar bu zulüm neticesinde onların ruhları ölmüş olur. Hatta mümkündür ki bu hadisten böyle bir netice çıkardık. Yani aslında ölümlerin çoğu da haksızlıkların sebebine baş verir. Haksızlıklar neticesinde ölümlerin sayı daha çoktur ecel vasıtasıyla olan ölümlerde. Necə ki, hayat savabların neticesinde daha çoktur nenki ömrün sayesinde. Yani bir var biz tabii ömürle hayatımızı sürürük. Bir de var yaxşılıqlarla. Mesela tutaq ki, qonşuya yaxşılıq eləyirik, dost tanışa yaxşılıq eləyirik, sədəqə veririk. Mesela digər gözəl əməllər, Allah bəyənən əməllər yerinə yetiririk. Bu zaman bizim ömrümüz bunların nəticəsində uzanır. Məşhur hədis var ki, əgər bir insanın ömrünə 3 il qalıbsa, eğer o sileyi erham ederse Allah Teala hemen o 3 ili 30 ile çevirir. Böyle çıkır ki aslında bizim çok yaşamamız, hayatımız bizim için tayin olunan ömürden daha çok bizim yaxşı emellerimizin hesabıyla da hadis bu cür. Hemçinin ölümlerimiz de daha çok zulümlerin ve haksızlıkların ucbatından baş verir. Ve İmam Zaman Aleyhisselam'ın zuhur edeceği megamda bak insanların ruhları ölmüş olacaktır. Yani Allah uzak eylesin. Allah hamımızı hemen zamanda eğer yaşamış olarıksa o zamana kadar da Allah hamımızın akıbetini hayır eylesin. Ki o derecede insan kuyunun dibine düşmeye. Allah özü korusun. Yani insanlık tamamıyla uzaklaşacaktır Allah'tan. Hazret buyurur ki, mes hemin zamanda Allah Teala İmam Zaman Aleyhisselam'ın zuhurunu gerçekleştirecektir. Ve yuzher bihi dinel hak ala dini kulli. Mes o zamanda Allah'ın sözü, Allah'ın yolu diğer bütün yollara galip gelecektir. Mes hemin zamanda. O zamanki zamana kadar hiç vakit olmayıp ki Allah'ın sözü bütün dinlerden, bütün yollardan, bütün sözlerden galip olsun. Yani o zaman ondan önceki zamanlarda hatta peygamberlerin zamanında peygamberlerle vuruşan, peygamberlere mukavemet gösteren, indiki zamanda da mukavemet gösteren cereyanlar, fikirler olup ama İmam Zaman Aleyhisselam'ın zuhuruyla Allah'ın sözü tam galip gelecektir. Artık onun kabağında hiç kes dayanabilmeyecektir.
lehu gaybetun yerteddu fiha ekvamu. Ama o zaman onun için uzun bir gıybet olacaktır. Çok kavimler, tayfalar, çok insanlar hemen vakte dönecekler. Yani gıybet uzun çekti dönecekler. İmanı zayıf olanlar yollarına azacaklar. O egideden dönmüş olacaklar. Ve yesbutu fiha ale dini ahirun. Ama diğerleri ise dininde sabit kadem kalacaklar. Azizler, biz geçen verilişlerimizde de qeyd etdik. Esas budur ki, bize sabit oldu ki İmam Zaman Aleyhisselam vardır. Ve onun hakimiyeti haktır. Onun devleti haktır. O %100 olacaktır. O Allah'ın vaadesidir. Biz bunu bildikten sonra hatta 1000 yıl, 2000 yıl, 3000 yıl, Allah inşallah tezleştirsin ağanız uğruna. Mümkün olan kadar. Ve her birimiz namazdan sonra dua edilir ki İlahi Allahümme accilli velikel feraj. İlahi mümkün olan kadar feracı tezleştir. Mümkün olan kadar ağanın zuhurunun kabağında mevcut olan maniyeleri aradan apar. Bizim her birimizin duasında tesir olabilir. Tesir vardır. Olabilir her birimiz bu Allahümme accilli velikel feraj. Allah'ım ağanın zuhurunu tezleştir demeyle olabilir saniyeler, dakikeler o zuhur tezleşmiş olur. Ama hatta tezleşmese ne kadar uzun çekse de bile esas budur ki biz eminik. Biz bilirik ki o var, o gelecek, o haktır. Biz mes onun zamanında yaşıyoruz. Bu egidede sabit kadem kalmalıyız. Mes bu vaziyette sabredenler, o imanda kalanlar sanki peygamber karşısında cihad etmişler kimdiler. Allah bizim hamımızı, ağamızı itikad edenlerden karar versin. Allah bizim her birimizi o şahslardan karar versin ki o bütün varlığıyla her gün ağanın vücudunu, ağanın belə deyək, inayetini hissedir. Biz Allah'ın hüccetinin var olduğu bir zamanda yaşayırız. Bu əqidədə olan. O beni görür, o benim əməllərimi görür. Ben onun razılığını kazanmalıyam. Onun qəlbi məndən razı ve hoşnut olmalıdır. Bu əqidədə olan inşallah. Sözümün sonunda dua edirəm. Allahümme accilli velikel fərəc. Allah'ım ağamızın zuhurunu tezləşdir. Zuhurun kabağında mevcut olan maniyeleri aradan kaldır inşallah. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.